Değerli qonaqlar, hər kəs təxliyə olunsun. Zalda bir nəfər qalmasın. İstər personal, istər... Bakıda şadlıq evlərindən birində toy zamanı yanğın olmasını əks etdirən görüntülər yayılıb. Qafqaz İnfonun məlumatına görə hadisə noyabrın 21-də Nizami rayonu Mikayıl Əliyev küçəsində yerləşən Grand Neon Şadlıq Sarayında baş verib. Belə ki, qığılcım toy zamanı Şadlıq Sarayındakı işıqlandırma və tüstü vurma üçün istifadə edilən dekorasiya sistemində başlayıb. Sonradan açıq alovla müşayiət olunan yanğın zamanı dekorasiya üçün istifadə edilən tüstü qutuları da açılıb və zalı tüstü bürüyüb. Toyun aparıcısı qonaqların dərhal Şadlıq evini tərk etməsini xahiş edib və mikrofonla hər kəs təxliyə olunsun, zalda bir nəfər qalmasın deyə səslənib. Bundan sonra zal boşaldılıb. Bildirilib ki, Şadlıq Sarayının işçiləri qısa müddətdə yanğını söndürməyi bacarıblar.